Azərbaycan Respublikasında keçən gün 33 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Qeyd edilib ki, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 3 nəfər vəfat edib. Hazırki dövrədək ölkəmizdə 1373 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 590 nəfər müalicə olunaraq sağalıb. 18 nəfər vəfat edib, 765 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 21 nəfərin vəziyyəti ağır, 30 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir, digərlərinin səhhəti stabildir. Azərbaycan Respublikasının baş naziri Əli Əsədov ölkədə karantin rejiminin uzadılması barədə qərar qəbul edib. Big Az xəbər verir ki, qərarda deyilib. Azərbaycan Respublikası Konstitusiyasının 119-cu maddəsinin 8-ci abzasını rəhbər tutaraq, sanitariya epidemioloji salamatlıq haqqında Azərbaycan Respublikası qanununun 25-ci maddəsinə uyğun olaraq Azərbaycan Respublikasının Nazirlər Kabineti qərar alır. 1. Koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddəti 4 may 2020-ci il saat 00:00-dək uzadılsın. 2. Müəyyən edilsin ki, xüsusi karantin rejimi ilə əlaqədar Azərbaycan Respublikasının Nazirlər Kabineti və Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən müəyyən edilmiş bütün məhdudiyyətlər, tələblər və rejimlər bu qərarın birinci hissəsi ilə müəyyən edilmiş müddət ərzində öz qüvvəsini saxlayır. 3. Koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində geniş yayılmasının qarşısının alınmasına dair əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 30 mart tarixli 120 nömrəli qərarının birinci hissəsində 20 aprel rəqəm və sözləri 4 may rəqəm və sözləri ilə əvəz edilsin. 4. Azərbaycan Respublikasının ərazisində xüsusi karantin dövründə iş rejiminin tənzimlənməsi barədə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 31 mart tarixli 122 nömrəli qərarının birinci hissəsində 20 aprel rəqəm və sözləri 4 may rəqəm və sözləri ilə əvəz edilsin. 1. Koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində geniş yayılmasının qarşısının alınmasına dair əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 2 aprel tarixli 124 nömrəli qərarının birinci hissəsində 20 aprel rəqəm və sözləri 4 may rəqəm və sözləri ilə əvəz edilsin. Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən bütün təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin dayandırılması mayın 4-nədək uzadılıb. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, Azərbaycan Respublikasının ərazisində yeni növ koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə 2020-ci il, aprelin 20-sindən mayın 2-sinə dək Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən bütün təhsil müəssisələrində tədrisi, təlim-tərbiyə prosesi dayandırılsın və bununla bağlı bütün tədbirlər təxirə salınıb. Azərbaycan Respublikasının Təhsil Nazirliyi tabeliyində təhsil müəssisələri olan digər icra hakimiyyəti orqanları və dövlət mülkiyyətində olan və ya paylarının nəzarət zərfi dövlətə məxsus olan hüquqi şəxslər bu sərəncamın birinci hissəsinin icrası ilə bağlı zəruri tədbirlərin görülməsini təmin etməlidirlər. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən işsiz və xüsusi karantin rejiminə görə işini itirmiş qeyri-formal məşğul şəxslərdən ibarət şəxslərə aprelin 9-undan bir dəfəlik ödəmələrə başlanılıb və artıq 200 min şəxs üçün bir dəfəlik ödəmə vəsaiti köçürülüb. Nazirlikdən bir qaza verilən məlumata görə onlardan 123.766 nəfəri kişi qalanları qadınlardır. Bir dəfəlik ödəmə verilənlərin 50.309-u Bakı, 8.949-u Sumqayıt və 6.213-ü Gəncə şəhərlərində yaşayanlar, 4.373-ü Abşeron rayonunun 113 yaş qruplarına gəldikdə isə bir dəfəlik ödəmə alanlardan 12.811-i 20 yaşa qədər, 85.975 və 20-30 yaş arası, 52.920-30-40 yaş arası, 27.287-si 40-50 yaş arası, 21.007-si 50 yaşdan yuxarı olanlardır. Ödəniş prosesi gündəlik əsasda aparılır və qarşıdakı günlərdə də davam edəcək.
Son günlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə Əmək Müqaviləsi bildirişi iş sistemində aktiv əmək müqaviləsi bildirişi olduğu üçün birdəfəlik ödəmə verilməsindən imtina edilən vətəndaşlar tərəfindən müraciətlər daxil olur. Axşamaz xəbər verir ki, bu sözləri Əsmin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov Facebook səhifəsində qeyd edib. Nazirlik rəsmisi bildirib ki, müraciətlərdə nazirlikdən əmək müqaviləsinə xitam verilməsi xahiş olunur və bir çox hallarda bu bildirişlərin sistemə tanımadıqları işə götürənlər tərəfindən daxil edildiyi bildirilir. Bununla bağlı bildirirəm ki, əmək qanunvericiliyinin tələblərinə əsasən əmək müqaviləsinə xitam verilməsi ilə bağlı bildirişin sistemə daxil edilməsi işə götürən və ya onun səlahiyyət verdiyi şəxs tərəfindən həyata keçirilməlidir. Yəni bu proses birbaşa işə götürənin səlahiyyəti daxilindədir. Dövlət orqanının başqa işə götürən tərəfindən daxil edilmiş müqaviləyə xitam vermək səlahiyyəti yoxdur. Bu səbəbdən əmək müqaviləsinə xitam verilməsi ilə bağlı bildirişlərin sistemə daxil edilməsi üçün işçi ilk olaraq işə götürənə müraciət etməlidir. Nəzərinizə çatdırıram ki, qeyd olunan şəxslər e-sosial az portalından öz əmək müqaviləsi bildirişlərinə baxmaqla həmin bildirişləri e-sistemə daxil edən işə götürənlər haqqında məlumatlar əldə edə bilərlər. Həmçinin qeyd etmək istəyirəm ki, işə götürən vəfat etdiyi halda vətəndaş işə götürəni tapa bilmədikdə və ya vətəndaşın hər hansı əmək hüququnun pozulması halı qeydə alındıqda Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət edilə bilər. Xalq artisti Bilal Əliyevə ağır itki üz verib. Müğənninin atası 88 yaşında dünyasını dəyişib. Bu haqda Əliyev özü məlumat verib. O bildirib ki, atası bir həftə əvvəl rəhmətə gedib. Bu ağır günlərdə dərdimin üstünə bir dərd də gəldi. Canımdan çox sevdiyim əziz atamı bir həftə əvvəl itirdim. Hələ də özümə gələ bilmirəm. Atam son illər həyat yoldaşının və övladlarının vaxtsız ölümünü çox dərd edirdi. Nə qədər qayğı göstərsəm də onu bu dərddən xilas edə bilmədim. 88 yaşında gözlərini yumaraq bütün doğmalarına qovuşdu. Rəqqasə Fatimə Fətəliyeva xəstəxanaya yerləşdirilib. Oxuaz xəbər verir ki, son günlər yüzlərlə imkansız ailələrə yardım edən sənətçinin qəfildən halı pisləşib. Hazırda Fatimə həkim nəzarətində müalicə alır. Fatimə xəstəxanadan fotosunu Instagram hesabının hekayə bölümündə paylaşıb. Oxuazın əməkdaşı Fatimə Fətəliyeva əlaqə saxlayıb. O təcili tibbi müdaxilədən sonra səhhətinin yaxşı olduğu bildirib. Davamlı olaraq imkansızlara yardımlar etdim. Çox yoruldum və gücdən düşdüm. Əsəblərim də gərgin idi. Sistem vurdurdu. İndi vəziyyətim yaxşıdır.